Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakı metrosunda sərnişinin dünyasını dəyişib. Bu barədə Valyuta Azam Metropolitendən məlumat verilib. Bugün saat 15:40 radələrində Köroğlu stansiyasında ahıl yaşlarında kişi sərnişin özünü pis hiss edib. Dərhal təcili tibbi yardım dəvət edilib. Təəssüf ki, təcili yardımı məlumat verildikdən az sonra sərnişin dünyasını dəyişib deyə məlumatda qeyd olunub.